Salam değerli izleyiciler. Bugünkü kurslara keçirilmiş qəbul imtahanından 10-cu siniflər üzrə tarix suallarını izah edəcəm. Başlayaq suallara. Birinci sualda deyir, Qaraqoyunlu Cahanşah və Səfəvi Şah 1-ci Abbas üçün ümumi cəhət, hər ikisində də Osmanlı Sultanı ilə dostluq münasibətlərinin saxlanılmasını götürə bilərik. Cahanşah Fatih Sultan Mehmet ilə Şah 1-ci Abbas isə Gənc Osman 2-ci Osmanlı dostluq əlaqələri saxlamışdır. Euler-Venn diagramında Fransa ve İspanya için uygun olanları seçəcəyik. Üçüncü xaçlı yürüşündə iştirak etməsi 1-ə aid olacaq. Fransa'ya Navarra krallığının bölüşdürülməsi hər ikisinə aiddir. Çünki ikisi arasında bölüşdürülmüşdü. Granada'nın işğal etməsi İspanya'ya aiddir. 1492 Kapetinklər sülaləsi tərəfindən idarə olunması Fransa'ya aiddir. İngilizlərlə döyüşdə məğlubiyyətə uğraması hər ikisinə də aiddir. İspanya 1588-ci ildə Lamanş döyüşündə Fransa isə 100 illik müharibədə baş verən Crécy Poitiers-Azincourt döyüşlərində məğlub olmuşdu. Deməli, hər ikisinə də aid götürəcəyik. Burada düzgün cavab çıxa bilər. A bəndi. Digər suala baxaq. Sara Xatun birinci vəzifəni uğurla yerinə yetirdi, lakin Sultan II. Mehmeti Trabzona hücum etmək fikrindən döndürə bilmədi. 1461-ci ildə Trabzon Osmanlılar tərəfindən tutuldu. Belə olduqda Sara Xatun gəlinin varislik hüququnu irəli sürdü və Trabzon xəzinəsinin bir hissəsini əldə etdi. II. Mehmetin Trabzonu ələ keçirməkdən məqsədini müəyyən edin. Osmanlı dövlətinin Qaradənizə boğazlarına çıxışını təmin etmək xeyir. Onsuz da Qaradənizə çıxa bilirdi. Ağqoyunlu dövlətinin Trabzonda nüfuzunu zəiflətmək, bu da yox. Kiçik Asiyadakı, çünki Ağqoyunlu dövlət hələ yaranmamışdı, 1461-də, 68-də yaranıbdı. Kiçik Asiyadakı xristiyan mülklərini ləğv etmək, bəli şərqdən gələn ticarət yollarına nəzarəti ələ keçirmək, doğru cavab 3-4 olacaq, C bəndi. Azərbaycanda tayfaların mövcud olduğu dövrə aiddir. Tayfalar yaranıb erkən Tunç dövründə, deməli orta Tunç və son Tunçda da davam edibdir. Burada xüsusi ibadət evlərinin inşası erkən Tunç dövrünə aid olacaq, onu götürə bilərik. E bəndi. Göstərilənlərin aid olduğu ərazini müəyyən edin. Kiçik Asiyada, kiçik qaynarca sülhünə görə Osmanlı Sultanın müstəqilliyini tanımışdı 1783-cü ildə Rus qoşunların işğalına məruz qalmışdı. Tavrid adı ilə Rusiya birləşdirilmişdi. Burada söhbət Kırım xanlığından gedir. O da 4-də yerləşir. 4 Kırım xanlığı. Doğru cavab D bəndi. 1 Prusiya ərazisidir. 3 Avstriya Macaristan ərazisidir. 5 İtaliya ərazisidir. 2 Yunanistan ərazisidir. Küvetçay müqaviləsinə əsasən Küvetçay müqaviləsini Qarabağ və Şəki xanlığı imzalamışdı. Hər ikisi Rusiyanın tabeliyinə keçmişdi. Burada biz təkcə Qarabağı görürük. Doğru cavab B bəndi olacaq. Daha sonra baş vermişdir. Sultan II. Mehmetin əmri ilə qanunnamə hazırlanması 1476. Temuri dövlətinin meydana gəlməsi 1370. Konstantinopolun xaçlılar tərəfindən qarət edilməsi 1204. Kulikova döyüşünün baş verilməsi 1380, Vahid İspanya krallığının yaranması 1479, düzgün cavab E bəndi olacaq. Səfəvilərdən fərqli olaraq Salarilər dövləti Mosul hakiminin hücumuna qarşı mübarizə aparırdı. Bu hadisə 944-cü il Slavyanlar Bərdəni qarət edərkən baş vermişdi. Həmin vaxtı Mosul hakimi də hücum etmişdi. Doğru cavab D bəndi. Uyğunluq gözlənilmişdir. Uyğur xaqanın əsasını qoymuşdum. Burada doğru cavab C bəndi olacaq. Eftaritlər dövləti kimi tanınmışdır. Axun dövləti doğru cavab olacaq. Köhnə kitablarda eftaritlər yazır. Uşaqlar çaşa bilərlər. Təzə kitablarda isə eftalılar, eftalılar dövləti kimi qeyd olunur. Fərqi yoxdur. Uyğunluğu müəyyən edin. Deməli, burada 1 Bakı, 2 Şamaxı Qobustan ərazisi göstərilir, Şamaxı ərazisi göstərilir. 3 isə Naxçıvan ərazisi göstərilir.
Aslında bu harita müasir dövrün bölgüsüdür. Yani kesmiş dövrü değil. Sadece abideler kesmişte olan tarih abidelerdi. Şirvanşahlar Saray Kompleksi 1'e ait olacak. Bahçeye Yusuf bin Hüseyir Türbesi. Yusuf bin Hüseyir Türbesi Nakşibend'e ait 3'e. Gülistan Galası Şamakhi'ye ait 2'ye. Sündü Mescidi. O da Şamakhi'ye aitti. Mömine Hatun Türbesi. O da Nakşibend'e 3'e aitti. Demek ki 3'e ait olacak B'yi. Buradan cevabı çıkartabiliriz. Cevap B bendi. 1A, 2 CD, 3 BY. Eradan evvel 2. əsrin 1. yarısında Hindistan'ın ayrı-ayrı dövlətlərə parçalanmasına səbəb oldu. Bu Maurya sülaləsinə son qoyulması Eradan əvvəl 180-ci ildə A bəndi doğru cavab olacaq. Səbəb-nəticə əlaqəsinin doğru verildiyi bəndi müəyyən edin. Xorasanda üsyanın baş verməsi Nadir xanın sərbi yürüşlərinin yarımçıq saxlaması olubdu. Bəli, daha sonra da geri qayıdıb ikinci Təhmasibi taxtdan salmışdı. Osmanlı dövləti ilə yeni müharibənin başlanması Nadir şahın dəniz donanması yaratmaq təşəbbüsünü təxirə salması. Bu da doğru cavab olacaq. 1-3 D bəndi. Uyğunluğu müəyyən edin. Əmir Teymurun yürüşünə məruz qalıbdı. Dehli Sultanlığı 1398 Abbasilər xilafətini asılı hala salmışdı. Böyük Səlcuq 1055 Çinin şimal ərazilərini fəth etmişdi. Böyük Monqol İmperiyası 1211-15-ci illərdə. Deməli 1-ə B, 2-yə A, 3-ə də C olacaq. Doğru cavab D bəndi. Xəritədə işarələnmiş xanlıqlara aid xüsusiyyətləri müəyyən edin. Birisi Şəkidir, o birisi isə Quba xanlığıdır. İşarələnmiş ərazilər. Deməli, Azərbaycan cənubuna hərbi yürüşün təşkil olunması. Qubalı Fətəli xan yürüş edib Ərdəbil meşqini tutmuşdu. Sonra geri qaytarır. Hacı Çələbi də Təbrizə hücum etmişdi. Uğursuz olmuşdu. Bir de Qarabağ xanlığı ilə müharibədə məğlubiyyətə uğradılması. Bayat Savaşında Şəki xanı Hacı Çələbi məğlub olmuşdu. 1780-81-ci ildə de Qubalı Fətəli xanın yürüşləri uğursuz olmuşdu. A bəndi 1-4. Məntiqi ardıcıllığı tamamlayın. Maqneziya döyüşünün baş verməsi Eradan əvvəl 190, Romalıların qələbə qazanması, Atropatenanın öz müstəqilliyini bərpa etməsi olacaq cavab B bəndi. Sparta dövlətinin xarici siyasəti üçüncü səciyyəvidir. Dori tayfalarının hücumuna məruz qalması. Dorilər elə özləri Sparta dövlətinin əsasını qoyubdu. Fermopil döyüşündə məğlubiyyətə uğraması Eradan əvvəl 480-ci ildə Sparta hökmdarı Leonid 300 Spartalı ilə məğlub olmuşdu, düzdür. Bir de olacaq Afina ilə müharibə aparılması 431-404 Eradan əvvəl və qalib gəlmişdi Sparta. Doğru cavab olacaq 2-4 E bəndi. Qızılqaya xəyanətinin baş verdiyi ildə Gəncə xanlığı 1752-ci ildə Şəkiyə qarşı baş vermişdi bu hadisə. Qızılqaya xəyanəti həmin ildə Gəncə xanlığı Osmanlı dövlətinə elçi göndərmişdi. D bəndi olacaq cavab. Göstərilənlər aiddir. İngiltərə ABŞ-ın müstəqilliyini tanıdı. Alligan dağlarının Mississippiya kimi ərazilər ABŞ-a güzəştə gedildi. Kanada İngiltərə müstəmləkəsi olaraq qaldı. Söhbət Versal sülhündən gedir. 1775-83-cü illərdə İstiqlaliyyət müharibəsinin nəticəsində imzalanmışdır. Versal sülhü C bəndi olacaq. Uyğunluğu müəyyən edin. Üçüncü Mənüçöhür, birinci Axistan. Səlcuq Sultanına xərac ödəməyi dayandırdı. Bəli, Gürcü çarı ilə qohum oldu. Dövlətin paytaxtını Bakıya köçürdü. Bakıya köçürdən birinci Axistan olubdu. Gürcü çarı ilə qohum olmuşdu. Düzdür, əslində onun qohumluq əlaqəsi hökmdar taxtına çıxmamışdan əvvəl olmuşdu.
Biri abi olacak. Çiğe de Səlcuq türkləri ilə dostluq münasibətlərini bərpa etdi. Düzdür, Sultan Mahmudun Şirvana yürüşü. Bu da 3-cü Mənüçöhrə aiddir. 1-ci Axistana yox. Slavyanların hücumuna məruz mübarizə apardı. Bəli, bu da olacaq. 1-ci Axistana aiddir. Deməli, biri AB, 2-yə AC. E bəndi. Xronoloji ardıcıllığı müəyyən edin. Şah 1-ci Təhmasibin Şəki hakiminin müstəqilliyinə son qoyması. 1551 Əbhər sazişi 1500 Şirvanda 1. İbrahim Qaraqoyunlu dövlət münasibəti qəbul etməsi Şirvanşah olacaq 1412 Çaldıran döyüşü 1514 cavab olacaq 3 2 4 1 A bəndi. Bu qədər əziz dostlar. Hər kəsə uğurlar arzulayıram. Özünüzə yaxşı baxın, dərslərinizə diqqətlə yanaşın, sağ olun.